أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. Sözsüz ki, bunların hamısında da insanı uzaqlaşdıran, yəni günahlardan uzaqlaşmasına yəni, ən böyük səbəb tövhiddir. İnsanın tövhidini doğrultmasıdır. Lə iləhə illallah kəlməsini doğrultmasıdır. Onun mənasını anlayıb və başa düşməyə çalışması və onun tələb etdiyi şəkildə əməl etməsidir. Və insan nə qədər bunu doğruldursa, bir o qədər də insan xeyirlərə müvəffəq olur. Bütün xeyirlərə, yəni tövhidlə müvəffəq olur. Ona görə Allah Teala bizim başa düşməyimiz üçün misal çəkir. İbrahim surəsi 24-cü ayə Allah Teala buyurur: "Ələm tara keyfə daraballahu məsələn?" Məgər görmürsən Allah Teala niyə misal çəkir? "Kəlimətən tayyibə keşəcəratin tayyibə asluha təbitun və fər'uha fissəmə." Gözəl kəlmə gözəl ağac kimidir. Kökü yerdə möhkəm, budaqları göyə yüksəlib. Tu'ti ukulaha kulla hinin bi izni rabbiha. O öz bəhrəsini Allahın izni ilə daima verir. Ve yadribullahu al-amthal lin-nas la'allahum yetezekkarun. Yəni Allah Teala insanlara belə misal çəkir ki, onların düşünüb ibrət almaları üçün. Həqiqətən bu misallarda böyük ibrətlər vardır. Ağıl sahibləri üçün, bilənlər üçün. Çünki Allah Teala nə buyurur? "Və la yaqiluha illa al-alimun." O misalları yalnız bilənlər başa düşər. Ona görə sələflər bəzən oxuyub başa düşmədikləri zaman ağlayardılar. Misalları oxuyub başa düşmədikləri zaman ağlayardılar ki, yəni mən bilənlərdən, yəni deyiləm. Həqiqətən bu misallar mənəvi məsələləri bizim zehnimizə, bizim görüb müşahidə etdiyimiz bir misalların çəkilməsi ilə yaxınlaşır. Yəni Allah Teala mənəvi şeyləri yaxınlaşdırır. Məsələn, la ilahə illallah. Məsələn, belə la ilahə nədir? Görmürük də. Amma bir də var ağac. Ağac balacalıqdan hər bir insan görür. Necə böyüyür, necə kök atır, necə budaqları göyə yüksəlir. Və Allah Teala insan qəlbində əkilən iman ağacını, la ilahə illallah ağacını gözəl bir ağaca bənzədir. Bax, burada alimlər çox oxşarlıqlar gətirir. Məsələn, əsas oxşarlıq hansıdır? Yəni, ağac tezə əkiləndə balaca olur, tumdan ibarət olur. Yəni, bu nə deməkdir? O deməkdir ki, zəif olur. Və həmçində insan la ilahə illallah deyən kimi birbaşa mömin olmur, müsəlman olur. Hələ zəifdir. Deməli, ona nə lazım? Xidmət lazım. Əgər insan toxumu əkdirsə, ona xidmət eləmədirsə, ya quruyacaq, yoxa çıxacaq və yaxud da yaxşı inkişaf etməyəcəkdir. Ona görə nə lazımdır? Ona xidmət eləmək lazımdır. Və həmçinin la ilahə illallah deməsi insanın müsəlman olması üçün kifayət edir, amma o şərlərin, küləklərin qarşısında tab gətirməsi üçün kifayət eləmir. Məsələn, indi burada ağac əkilib, buğda, yəni tutumdur və yaxud da bir budaqdır, əkilir və küləklər gəldiyi zaman küləklərin qarşısında tab gətirmir. Küləklər onu asanlıqla sovura bilər. Və həmçinin bizim qəlbimizdə əkdiyimiz la ilahə illallah iman ağacı da əgər sadəcə biz la ilahə illallah dedikdən sonra maraqlanmasa, küləklərin qarşısında tab gətirə bilməyəcək. Deməli, burada küləklər olduğu kimi burada da küləklər var. Buradakı küləkləri görmüşük, əsir, insan onu hiss eləyir. Amma qəlbə üz verən küləklər hansılardır? Şəhvət və bir də şübhə küləkləridir. Yəni, insanın azması üçüncü yol yoxdur, iki tərəfdəndir. Ya insan şəhvət tərəfdən azır, ya da şübhələrdən azır. Və onların qarşısında tab gətirə bilmir. Deməli, ağacın
küləklərin qarşısında tab gətirməsi üçün ona xidmət olunmalıdır, suvarılmalıdır. Deməli, burada suvarmaq varsa və burada da suvarmaq var. Və buranın suvarılması nə ilə olur? Quran və sünnədən qaynaqlanan elmlə. Yaxşı, ağacı suvarırıq və suvardığımız zaman ağac böyüməyə başlayır. Böyüməyə başlayır və böyüdükcə daha yerin içərilərinə kök atır və budaqları yüksəlir. Amma eyni zamanda ağacın ətrafını alaqlar bitir. Həmin alaqlar ağacın inkişafına mani olur. Deməli, alaqlardan da təmizləməliyik ki, ağacın inkişafına mani olmasın. Deməli, burada alaq varsa, burada da alaqlar var. Allah təala ağaca bənzədir, belə deyilmi? Oxşarlıqlar var. Suvarılır, suvarılır. Zəifdir, zəifdir. Və həmçinin alaq burada da var. Və buradakı alaqlar nədir? Buradakı alaqlar şirk, bidət, Allahdan qeyrisinə bağlanmaq və asiliklər. Yəni, bunlardan da təmizləməliyik ki, Lə iləhə illallah kəlməsi salamat olan kimsələrdən olmağımız üçün. Və həmçinin ayənin özündə gələn vəsf hansıdır? Asluha təbitun və fər'uha fissəmə. Demək, ağac böyüdükcə kök atır, böyüyür, möhkəm bir ağaca çevrilir. Hansı ki, vaxt var idi ki, onu balaca uşaq da dartıb qopara bilərdi. Amma indi artıq böyük bir ağaca çevrildikdən sonra 100 kişi də onu dartsa qopara bilmir. Və yaxud da küləklər onu qoparda bilmir. Və həmçinin də insan qəlbində də o ağac kök atarsa, möhkəmlənərsə, elmlə suvarılar və sonra o alaqlardan təmizlənərsə, onda şəhvət və şübhə küləkləri qarşısında yəni tab gətir. Görürsən ki, insanlar var, bir fitnə gəldi, o tərəfə gedir. Başqa bir fitnə gəldi, o tərəfə gedir. Yəni, tab gətirə bilmir. Hələ qəlbində iman ağacı, yəni lazımı kök atmayıb. Sonra həmçin ayədə keçir ki, وَفَرُّهَا فِي السَّمَى Yəni, onun budaqları göyə yüksəlir. Yəni, buna nəyi bildirir? Bu da müminin, yəni Lə iləhə illallah sahibi olan bir müminin izzətli olmasını bildirir. Yəni, bu sözü deməklə mümin qurur duymalıdır. Heç bir çəkinmədən deməli ki, Lə iləhə illallah. Yəni, Allahdan başqa ibadətə haqqı olan məbud yoxdur. Deməli, insan bunu deməklə, Lə iləhə illallaha mənsub olmaqla qorxmalı yox, əksinə izzət duymalıdır. Və həmçinin ayədə keçir ki, Tu'ti ukuləhə kulləhinin bi'izni rabbihə. Və o ağac elə bir ağacdır ki, Allah təala qəlbimizdə əkilən iman ağacı, la ilahə ağacını elə bir ağaca bənzətdi ki, o öz bəhrəsini daima verir. Öz bəhrəsini daima verir. Yəni, bizim bildiyimizə görə ağaclar var ki, ya yayda bəhrə verir və yaxud da payızda. Ona görə misalda naqislik olarsa əlavədə gəlir. Amma Allah təala buyurur ki, o elə bir ağacdır ki, bəhrəsin tək payızda yox, yazda yox, nə vaxt verir? Daima verir. Bəhrəsində nədir? Salih əməllərdir. Salih əməllərdir, bəli. Deməli, lə iləhə illallah əgər qəlbdə kök atıbsa, onun bəhrəsi, yəni salih əməllər daima olmalıdır. Tək cümə günləri yox, tək Ramazanda yox, müəyyən mövsümlərdə yox, ölənə qədər olmalıdır. Çünki Allah Təala buyurur, Va'bud Rabbəkə həttə yətiyəkəl yəqin, sənə yəqin gələnə qədər, yəni ölüm gələnə qədər, yəni Rəbbinə ibadət et. Deməli, Lə iləhə illallah insanın qəlbində nə qədər möhkəm yer tutursa, insan onunla maraqlanırsa, ona xidmət edirsə və bir o qədər də o insan, bu cür iman sahibi olan insan digər xeyirlərə də müvəffəq olur, necə ki alimlər gətirir, Lə iləhə illallahın Lə iləhə illallah əhli üçün olan fəzilətlərindəndir ki o insanlar tövhidi doğruldan insanlar gözəl sözə və salih əmələ müvəffəq olurlar. Yəni bunu nə keçir? Doğruldanlar. Lə iləhə illallah deyənlər yox,
Kimler? Doğruldanlar. Neye müvaffaq olurlar? Gözel danışığa, gözel sözə və salih əmələ. Buna ümumilikdə nə deyilir? Buna deyilir davranış. Gözel müamiləyə. Gözel davranışa onlar müvaffaq olurlar. Bura aiddir, gözel davranışı. Birinci, insanın Rəbbi ilə davranışı. İkinci, nəfsi ilə davranışı. Üçüncü, insanlarla davranışı. Yəni, tövhidi doğruldan insanın birinci Rəbbi ilə davranışı gözəlləşir. Yəni, o insan, tövhid əhli olan insan ibadəti sevir. Rəbbinə ibadəti sevir. Fərz ibadəti sevir. Sonra nafilə ibadətləri sevir. Çünki ilahi hədisdə Allah Teala buyurur ki, qulum mənə fərz etdiyim əməllərdən daha üstün bir şeylə yaxınlaşmamışdır. Yəni, insanı Allaha yaxınlaşdıran əməllər içərisində ən üstünü fərzlərdir. Sonra gəlir ki, وَلَا يَزَالُ يَتَقَرَّبُ اِلَيَّ بِالنَّوَافِلْ حَتَّى اُحِبَّ Nafilə ibadətlərlə mənə tərəf yaxınlaşmaqda davam edərsə, nəhayət mən onu sevərəm. Elə bir insan dərəcəyə çatır ki, fərzlərdən sonra nafilə ibadətlərlə yaxınlaşmaqda davam edir və elə bir dərəcəyə çatır ki, məndən bir şey istədə istəsin, istədiyini verərəm. Bir şey istəsə, istədiyini verərəm. Mənə sığınarsa, onu qoruyaram. Deməli, onda dualarımız qabul olunmursa, sığındığımız zaman qorunmuruqsa, deməli, problem var. Deməli, birinci, o insanın, tövhid əhli olan, tövhid doğrudan insanın Rəbbi ilə davranışı gözəlləşir. Yəni, o insan fərz ibadətlərini sevir. Sonra, nafilə, yəni hər bir fərzin də əlavə, nafilə əlavə deməkdir. Hər bir fərz ibadətinin də əlavəsi var. O əlavə ibadətləri sevir. Fərz namaz, sünnə namazları, fərz oruc, Ramazan orucu, sünnə orucları 1-4 ayda 3 gün və digər oruclar zəkatın sünnəsi isə nədir? Sədəqələrdir və həcclər ömürdə bir dəfə vacibdir və digər dəfələr isə artıq müstəhəbdir, fərz deyildir. Deməli, alimlər gətirir ki, əgər sən ibadətlərində hətta nafilə ibadətlərdə fikir verin, demirlər ki, fərz ibadətlərdə nafilə ibadətlərdə əgər səhlənkarlıq hiss edirsənsə bil ki, tövhidində problem var. Nafilə ibadətlərdə tənbəllik, səhlənkarlıq yaranıbsa çünki deyir, insanın qəlbinə iki şey gəlir. Dünya məsələləri və bir də axirət məsələləri. Və nə vaxt ki, səndə səhlənkarlıq yaranıbsa, nafilə ibadətlərə qarşı qəlbini yoxla və görəcəksən ki, dünya məsələləri axirət məsələlərini üstələyib. Boş yerə deyil. Və tövhiddən yaranıb, problem yaranıb. Və ikinci, o insanın nəfsinə qarşı davranışı düzəlir. Çünki insan nəfsdə şər istəklər vardır. Şər istəklər vardır və insan tövhidini doğrultduğuna görə nəfsində olan şər istəklərin azalmasına gətirib çıxardır. Və üçüncü isə o insanın başqaları ilə davranışı gözəlləşir. Yəni, o insan, tövhidi doğruldan insan, onun qiymətini, dəyərini bilən insan başqaları ilə davrandığı zaman gözünün qarşısında Allahı tutaraq davranır. Və ona görə o insan kimisə təhqir eləməkdən, böhtan atmaqdan, yalandan, artıq hərəkətdən, təcavüz etməkdən, haqqını tapdamaqdan uzaq olur. Niyə? Çünki o bilir ki, onun etdiyi hər hansı bir artıq hərəkət, hər hansı bir artıq söz qəlbində olan tövhidi, ixlası və digər əməlləri ləkələyir. Tövhidin itməsinə gətirib çıxardır. Deməli, bunlar üçün, yəni bunlar, yəni hər bir insan təhqir bilir, hər bir insan söyüş bilir, elə deyilmi? Niyə görə tövhid əhli dilini artıq təhqirdən, söyüşlərdən, böhtanlardan, yalanlardan qoruyur və onlar bilir ki, onlar boşa getmir. Onlar boşa getmir. Və hər bir danışığı, artıq danışığı qəlbində olan tövhidini yaralayır. Tövhidini yaralanmasına səbəb olur.
Ve ona göre yani bir insan ki davranışı, valideynle davranışı, evde yoldaşıyla davranışı yaxşı değilse, emin olsun ki, yakin olsun ki onun tövhidinde de problem var. Yani mümkün değil ki insanın tövhidi düzelsin, doğru düzgün şekilde olsun, onu doğrulsun ve sonra onun davranışı düzelmesin. Yani tövhid insanı bütün xeyirlere müvaffaq olmasına səbəb olur. Tövhid səbəbiyle insanın qəlbindən başqa həyəcanlar, başqa narahatçılıqlar, başqa qorxular çıxır. Çünki Allah Teala buyurur: "Əlləzîne əmənu və ləm yəlbisu îmânəhum bizulmin ulâika lehumul əmnu və hum muhtədun." O kəslər ki iman gətirərlər. Yəni "Lə iləhə illallah" kəlməsini söyləyənlər və bundan sonra onu zulümlə qarışdırmazlar. Yəni "Lə iləhə illallah" dedikdən sonra zulümlə qarışdırmazlar. Ulaika lehumul emn ve hum muhtedun. Onlara eminamanlık vardır dünyada ve ahirette ve onlardır hidayet üzerinde olanlar. Hem bu dünyada ve hemşin ahirette. Demek bu ayet nazil olanda sahabelere ağır geldi. Ve dediler ki: "Ya Resulullah, ey yunalem yazdığım nefse." Yani bizden kimdir özüne zulmelenmeyen? Yani kimdir günahı olmayan? Onda biz mahvolduk. Yani onlar, sahabeler zulmü günah olarak başa düşmüşler. Ve onda Peygamber sallallahu aleyhi ve sellem buyurdu ki: "Leysellezî tezhebûne ileyh." Yani bu sizin başa düştüğünüz zulüm değil. "Elem tesme'u kavlel abd-i salih." Meğer siz salih bende Loğman'ın sözünü eşitmediniz mi? "İnne şirke le zulmün azîm." Hakikaten şirk en büyük zulümdür. Demek ayenin manası: "Ellezine amen." O kesler ki iman getirerler. Yani "La ilahe illallah" dedikten sonra "La ilahe illallah" kelimesine şirk karıştırma. Yani zulüm manası ne oldu? Şirk. Çünkü zulüm üç yere bölünür. İnsanın özüne zulmetmesi günahlarla ve başkasına zulmetmesi heddini aşmakla, tecavüzle, hakkını taptamakla ve üçüncü ise Rabbi hakkında ettiği zulümdür. O da Allah'a şerik koşmakladır. Yani iman getirdikten sonra Allah'a şerik koşmayanlar ne gözleyir? Emin amanlık. Yani birinci dünyada, yani onların kalbinden bütün narahatçılıklar çıkır, korkular çıkır. Yani kim tövhidde, emellerinde, korkuda, ümitte, sevgide Allah'ı tekleştirirse onun kalbinden başka korkular çıkır. Yani başkasından olan korkular çıkır. Ama kim ki Allah'tan korkmur, Allah'ı ibadette tekleştirmir, o insan hamudan korkur. O insan hamudan korkur. Öz kölgesinden de korkur. Heyecan içerisindedir. Ve bazen evde oturup oturduğu yerde korkur. Ama ne vakit insan tövhidi doğruldur. Ve Necek Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: "Ve'alem ennel ümmete لَوْ اِشْتَمَعَتْ عَلَى اَنْ يَنْفَعُوكَ بِشَيْنْ لَمْ يَنْفَعُوكَ بِاِلَّا بِشَيْنْ قَدْ كَتَبَهُ اللّٰهُ لَكْ." Ve bil ki bütün insanlar toplaşarak sana bir fayda vermek isteseler, Allah'ın yazdığından artı bir fayda verebilmezler. Ve bil ki onlar toplaşarak sana bir zarar dokundurmak isteseler, Allah'ın yazdığından artı bir zarar dokundurabilmezler. Yani insanın buna inanması kalbinden diğer korkuları, narahatlıkları çıkardır. Bu dünyada. Ve hemçinin ahirette. Demek ki emin amanlığın məsdəri, qaynağı tövhiddir. La ilahe illallahdır. Ama korkunun məsdəri isə nədir? Şirkdir. Buna dəlil Allah Teala buyurur Əl-İmran surəsində: "Sənulqi fi qulubillezine kafaru ru'b." Yani biz kafirlerin qəlbinə qorxu salacağıq. Səbəb nədir? Bimə əşraku billah. Allah'a şərik qoşduqlarına görə. Allah'a şərik qoşduqlarına görə. Deməli müşrik insan, Allah'a şərik qoşan insan özlü özlüyünə qorxu içərisindədir. Allah'a şerik koşan bir cemiyet de korku içerisindedir. Hemçin de ahirette de tövhid ehli, insanlar ahiretin dehşetlerini hissettikleri zaman, gördükleri zaman onlar bunu hissetmeyecekler. Allah Teala her günümüzü onlardan istin. Necek Allah Teala buyurur Enbiya suresinde: "İnnellezîne sebeqat lehum minnel husne ulaike anha mub'adun." Əzəldən barəsində gözəllik yazılan, gözəl sonluq, cənnət yazılan insanlar ondan uzaq tutulacaqlar, cəhənnəmdən uzaq tutulacaqlar. "Lə yəsməunə həsisəhə." Onlar cəhənnəmin uğultusunu belə eşitməyəcəklər.
Allah nəsib eləsin. Vahum fi məştəhət enfusuhum xalidun, onlar nəfslərinə xoş gələn nemətlər içərisində əbədi qalacaqlar. La yahzunuhumul fəzəul əkbaru. O böyük qorxu, o böyük dəhşət onları məhzun etməyəcəkdir. Və tətələqqahumul mələikə, mələklər onları qarşılayacaq. Hədə yevmukumun ləzi kuntum tuadun, və onlara deyəcəklər ki, sizin vəd olunduğunuz gün budur. Yəni, görün, necə böyük fəziləti vardır. Həm bu dünyada və həmçində ahirətdə və eyni zamanda ayədə keçən fəzilətlərdən biri də odur, hidayətdir. İnsan tövhidinə görə Allah Teala o insanın hidayətini artırır, Allah Teala o insanı haqqı haqq olaraq göstərir, haqqa müvəffəq edir, batili batil olaraq göstərir, batildən çəkindirir. Deməli, hidayət əhli də, möminlər də öz aralarında fərqli edirlər. O da nəyə qayıdır? Tövhidlərinə qayıdır. Tövhidlər ki, nə qədər doğruldarsa, bir o qədər də hidayətinin artmasına səbəb olur. Haqqı daha yaxşı görməsinə müvəffəq olur və həmçinin ona əməl etməsinə müvəffəq olur. Və bu dünyada və axirətdə də onlar hidayət üzərində olarlar. Bəziləri sual verə bilər ki, bəs insan nə qədər ki, həyatdadır, həyatda ikən mükəlləfdir, onun hidayətə ehtiyacı var. Öləndən sonra artıq təklif qurtarır, yəni onun hidayətə ehtiyacı varmı? Dəlillərə görə var. Çünki Allah Teala buyurur Muhammed surəsində əlləzinə qutilu fi səbilillahi fələn yudillə əmələhum. O kəslər ki, Allah yolunda öldürülüblər, Allah Teala onların əməllərini zay etməyəcəkdir. Əvəzsiz qoymayacaqdır. Səyəhdihim və yuslihu bələhum. Allah Teala onları hidayət edəcək və onların işlərini səhmana salacaqdır. Və yudxiluhumul cənnətə arrafəhə ləhum. Dünyada ikən tanıttığı cənnətə onları daxil edəcəkdir. Nə keçdi burada? Ölüm, hidayət, sonra cənnət. Deməli, öləndən sonra hidayət vardır. Ona görə alimlər buyurur ki, Sırat körpüsünün əvvəli, qabağı zülmət qaranlıq olacaqdır. Yəni, sırat körpüsünü tapmaq üçün insanın hidayətə ehtiyacı var və dünyadakı tövhidinə görə onu tapması və onun üzərində irəlləməsi də dünyadakı tövhidinə görə olacaqdır. Allah-u Teala şifalanəsin. Sallallahu aleyhi ve sellem.